Ya Allah, salam dostlar. Dostlar, Savalandayam. Savalanın gözəl bir ərazisi. Bura deməli Kanal Marketdən də yol gəlir. Davud Marketdən də. Çox gözəl bir dənə özü üçün tikilmiş, bax həqiqətən özü üçün tikilmiş gözəl ev çıxıb satışa. Əvvəl qeyd eləyim, bax gördüyünüz kimi geniş ərazi. Hamısını betonlayıb, yəni bu vəziyyətdə də saxlaya bilərsiniz. İstəsəz həyətə daş da döşətdirə bilərsiniz. Amma ağacları əhmək üçün, belə yer güləşmək üçün hər halda yer saxlayıb. Qoşa divar tam keyfiyyətli, tam özü üçün tikilmiş ev. Dostlar, əvvəl qeyd edeyim ki, bura Savalanın ən hündür bir ərazisidir. Bax, görürsünüz. Yəni, 1 qram burada nəm ola bilməz. Çox hündür bir ərazidir, gözəl bir yerdir. Bax, evin hər tərəfinə keçmək üçün yeri var. Hər halda görürsünüz, evin hər yanına keçmək üçün belə geniş yer var. Qaz, işıq, su hər biri var. Demək, ev sahibindən də tanış çıxmışaq, dost çıxmışaq. Çox belə halal, gözəl bir insanın evidir. Təcili olaraq satır. Hər dəfə də qeyd edir ki, mən çox əziyyət çəkmişəm. Yəni, hamısını keyfiyyətli materiallardan istifadə eləmişəm. Qapısı da hazırdır. Daxil olduq. Belə koridor çox, hətta qapılarına qədər var. Yəni, qapılar, biraz mən tez gəlmişəm. Qapılarına qədər hamısı hazırdır. Daxil olduq. Belə mətbəxtdir. Bura daxil olduq. Geniş zalıdır. Qapılarına qədər, bax, göstərim sizə, özü qəşək də maşallah. Ağ qapılar, tam istədiyimiz qapılardan alıb. 48 min manata, hər halda əlavə işlər də görə bilərlər sizə. Qiymətdə də indirim var, bir daha deyirəm, özü üçün eləyib, tam keyfiyyətli. Dostlar, takib atıb, rəy yazın, sənədlər tam olaraq qaydasındadır, qardaş deyir, çox təcili. Satıram, takib atıb, rəy yazmağı unutmayın. Bir daha da deyirəm, bu belə evin geniş həyəti var.